İştirakçı olanlar arasında ən kiçik Fuad Əzimov Fermanın ən yaşlı iştirakçısı Emin Ələkbərova məsləhət verir. Emin Ələkbərov isə özündən 9 yaş kiçik Fuad Əzimovun məsləhətinə qulaq asır. O artıq öz səhvini anlayıb. Fuad, dünənki söhbətdə biraz anlaşılmazlıq oldu bizim aşurla. Nə düşünürsən bu barədə, yəni? Bilsən nətədir, Emi? Dünən ot daşıyırdıq, aşırın sözünə görə incidin, nə sən? Gəldin, dedin ki, aşırı nə bilim, əzərəm, belə eləyərəm, belə eləyərəm. Sən gələnə də saat demişdik ki, bizdə oğlun otağında birlik var. Sözümüz, söhbətimiz olanda, birinci oturub müzakirə eləmişik, aydınlaşdırmışıq. Sonra onun nəticəsinə baxmışıq. Amma sən dünə heç fikir vermədən biz çağırdıq ki, gəl bura, ayaq saxla. Sən köçdün, başladın aşurun üstünə getməyə. Düz aşurda da səhv vardı, amma ən böyük səhv səndə idi. Əlbəttə, mən deyil, səhvini başa düşdüm. Aşur indi əsəbi olub da, düzdür, deyib ki, gələrəm, sürüyərəm, belə elə, oyan, oyan. O didi-didi də deməklə gəlib sənə sürüyür. Mənə də deyir çox, nə qədər. Mən Musaya deyirəm, Musa Kamrana deyir. Sürüyürük biz bir-birimizi burada. Bizim müzakirəmiz ancaq oğlan otağında olub. Heç kəsində xəbər olmur ki, oğlanlar arasında nə bilim, qalmaqalı olduğum, biraz inciliyi oldu. Görürsən, sən biraz əsəbləşdin, gəldin üstünə. Musa gəlib sənə aralayır, sən yerinə girsən üstünə. Qolundan tutub sənə dartdı, sənə də qolun incidi, oturdun, ağladı. Yəni ki, burada birliyi biz qoruyub saxlayırıq, orada nə var ki? Səhvimi bildim iş. Sən də səhvimi bildin, aşır da səhvimi bildin, dədə. Yəni ki, biz burada, mən bura gələndən düzdür, 7-ci ayımdır, 7 ayım tam olma nə var ki? Saylı günlər. Görməmişəm ki, hansısa oğlanla oğlan əlbəxə burada ciddi vuruşsun da. Düzdür, anlaşılmazlıq olub, nə itələşmə zat belə şey olub, amma vuruşmaqsa söhbət olmur. Ancaq oğlan otağında müzakirə. Sən niyə belə elədin, nə xətimə dəydi sən hərəkətin? Mehribancılıqla da, dədə. Sən az yaşın yoxdur, 30 yaşın var. Aşırında 23. Böyük kişiləriyik biz, durub əlbəxə davəliyə, cəmat küləriyik bizə. Demirəm, qınamıram, əsəbdir. Gəlir də. Dünən biraz problemlərim vardı, həm də nə mi? Problemin var, Murad. Özvə kimi yaxın bilirsən burada? Çək qıra, denən ki, mən səndən dərdləşmək istəyirəm. Yəni, ola oturum sənə dərdimi danışım. Qulaq asmaq istəsə, otur dərdimi danışım. Dərdim varsa, əsəbisəncə, ged otub göldə balıq tutmaq kimi. Mən balıq tuturam əsəbləşəndə qeyb göldə. O da əsəbləmi sakitləşdirir deyə. Və əsəbləşim balıq tut, kitab oxu, nə? İş gör, başı qat. Burada belədir, dalaşmasan düzdür. Bax, getmir. Amma çalış ki, davadan zaddan uzaq ol da. Niyə sənə pis kimi tanısın? Mənə də davam ol. Mən demirəm, mən süddən çıxmış qaşıqam. Amma bilsən necədir? Dava eləmişəm, sonra peşman olmuşam. Bir yerdə çörək kəsdiyim insanla durum, dalaşım. Yeri yoxdur da, bizə cəmaat baxır, ailəmiz baxır, onunla əlavə, nəm qohum əqraba, qonşular, tanımadığımız insanlar. Nəyə görə demədilər ki, bu Eminə bax, dəcəldir, nə bilim. Bir sözdən pisləsinlər, mənə burada davam bir nəfər nə olubdur, ən çox. Onda da oturub belə fikirləşənə deymişəm ki, əsəbdir, gəldi. Ona görə də çalış, nədən uzaq ol. Yaxşı. Davadan, şabadan.